Mən Şiriyevə Zəhrəm, 16 yaşım var, 10-cu sinif şagirdiyəm. İlk dəfə TikTokda qabağıma çıxmışdı. Sonra Instagramda axtarış verdim falan, yazmağa qərar verdim. Elə sabahsı gündə gəldim, qəbul edilər. Çox idi komplekslərim. Özümü ifadə edə bilmirdim, sosiallaşa bilmirdim insanların arasında. Sanki hər kəsdən qaçırdım elə bil. Amma akademiyaya girəndə, elə bil ki, qapısını açanda sanki isti bir ailəyə girmiş kimi özümü hiss elədim. Yəni, çox kömək oldu mənə. Yəni, düşünürdüm ki, burada qabağa gedə biləcəm. Keçmişdəki özümlə indiki özümü yan-yana qoyuram. Yəni, çox fərq var. Hə, imtihan həyəcanı. Ən çox həyəcanı onları mən idim. Amma sağ olsunlar müəllimlər falan sakitləşdirdi. Hə, bəli uşaqlar, qrup yoldaşlarım ən çox sakitləşdirdilər, çox həyəcanlı idim. Əgər kimsə mən özümlə götürümdə, mənim kimi yəni, ifadə eləyə bilməmək kimi problemləri varsa falan, gəlib burada tam sərbəst ol verilir yalnız. Aktör olmaq istəyirsinizsə, ən yaxşı ünvan Azərbaycan Film Akademiyasıdır.